Salam, hər vaxtınız xeyir olsun. Bu gün sizlərlə həm görünüşü, həm də dadını bəyənəcəyiniz ləzzətli peçenye resepti paylaşacağam. Xəmirini hazırlamaq üçün yoğurma qabına 4 stəkan ələnmiş un əlavə edirəm. Onun üzərinə bir çimdik duz və 250 qram kərə yağını əlavə edib umaç hazırlayacağam. Yağ otaq temperaturunda olmalıdır. Artıq o maç hazırdır. Ortasını yuva formasında açıp üzərinə bir sivrimçəy qaşığı qabartma tozu və bir paket vanil əlavə etdim. Yarım stəşən, yəni 100 qram şəkər tozu, 2 yumurta əlavə edib çırpıcı ilə yaxşı qarışdırdım. Daha sonra əlmlə xəmir yoğururam. Orta yumşaqlıqda qurabiya xəmiri kimi bir xəmir əldə olunmalıdır. Xəmiri tamkəndə halına gətirdim. Yumşaqlığında göstərim bu şəkildə olmalıdı. Rahat yaya bilməyim üçün ortadan 2 hissəyə böldüm və bir hissəsini yayıram. İstəyirsiniz bölməyə də bilərsiniz. Hamısını eyni qayda ilə yaya bilərsiniz. Təxminən yarım santimetr qalınlığında yaydığım xəmirin üzərinə gördüyünüz şəkildə kartof əzənlə izlər qoydum. Peçenyələrin daha gözəl görünməsi üçündür. Və dairəvi fiqurlarla, peçenyələrdən yumrular kəsib, əvvəlcədən yağla cazı sərdim, sobə listinə aralıqlı məsafələrdə düzdüm. İstəyərsəniz sadə saxlaya bilərsiniz və ya müxtəlif fiqurlar kəsərək də hazırlaya bilərsiniz. Xəmir bitənə qədər eyni prosesi davam ettdim. Əvvəlcədən qızdırdığım 180 dərəcəli sobada 6 üst rejimdə üzəri ağarıb altı qızarana qədər bişirdim. Bişmə vaxtı sobanıza görə dəyişə bilər. Eyni qayda ilə xəmiri bitənə qədər davam etdim. Soyandıqdan sonra peçenyələri bir-birinə uyğunlaşdırıb bu şəkildə üst üstdə qoydum. Arasına isə bişmiş qatılaşdırılmış süd çəkəcəm, əvəzində cəmindən də istifadə edə bilərsiz. Gördüyünüz kimi istifadə etdim bişmiş qatılaşdırılmış süd olduqca bərkdir. Bərk halda olması nəticəsində arasına axmır, böltdüyümüz zaman da tökülmür. Hətta peçenyələri sadə şəkildə üzərinə əridilmiş şokolad gəzdirməklə də servis etmək olar. Sonuncara kənarlarını əlimlə səliqəyə salıb üzərinə şəkər pudrası səptim. Bu qədər artıq peçenyələrim hazırdır. Döymə xəmir olduğuna görə peçenyələr qaldıqca yumuşalır, ağızda əriyir və çox ləzzətli bir hal alır. Siz də yoxlayın nəticəni mənimlə rəylər bölməsində paylaşmağı unutmayın. Verdiyim reseptdə əsasən xəmirin qalanlığını aslı olaraq 18-20 ədəd peçenyəldə edə bilərsiz. Bu qədər. Dəyərli izləyicilər, ümid edirəm video sizlər üçün faydalı oldu. Videonu bəyəndinizsə bəyən düyməsinə basıb kanala dəstək olmaq üçün abunə olmağı da unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. İnşallah gələcək videolarımda görüşərik. Sağ olun, Allah ha emanət olun.